Torpaqlar işğaldan azad olunduqdan sonra Qarabağ bölgəsində meliorasiya sistemi yenidən qurulacaq. Artıq kənd təsərrüfatının inkişafı üçün yol xəritəsi hazırdır. Növbəti süjetdə 30 ildir ki, ermənilərin işğal altında saxladıqları Azərbaycan torpaqlarındakı ekoloji terror barədə danışacaq. Erməni vandalizmi nəticəsində Qarabağın bitki örtüyünə ziyan dəyib. Düşmən ekoloji terror törədərək meşələrdə nadir rast gəlinən ağac növlərini sıradan çıxarıb. Meşələri istismar edən düşmən adı qırmızı kitaba salınan 70-ədək flora növünü məhv edib. 7 növ bitki ancaq Qarabağ ərazisində yayılan və Qarabağdan təhsil olunan növlərdir. Sovetlər dövründə ərazidə 2 dövlət qoruğu, Bəsçay dövlət qoruğu və Qaragöl dövlət qoruğu salınmış. 4 yasaqlıq Laçın, Qubadlı, Arazboy və Daşaltı yasaqlıqlarında qeyd elədiyimiz biomüxtəliflik və gözəl landşaft qorunurdu. Orada xüsusi mühafizə olunan ərazilərin sahəsi 62.800 hektara yaxın bir ərazi əhatə edirdi. Ermənilərin Qarabağda törətdiyi ekoloji terror bundan bitmir. Onlar Sovet dövründə istismarda olan su anbarlarını və arteziyan quyularını da sıradan çıxarıb. İşğal altında olan torpaqlar düşməndən təmizləndikdən sonra bölgədə su təsərrüfatının yaxşılaşdırılması planlaşdırılır. Bu istiqamətdə artıq ilk addım atılıb. Belə ki, işğaldan azad edilən Cəbrayılın Daşkəsən kəndində bir subarteziyan quyusu təmir olunub. İşğal altında bizim 943 subarteziyan quyumuz var. Yəni onun 67-si, yəni 943-dən əlavə olaraq 67-si münaqişə zonasına düşürdü. Artıq təbii ki, biz birinə başlamışıq bərpasına və tam əminliklə söyləmək istəyirəm ki, işğaldan azad olunandan sonra, yəni ora icazə veriləndən sonra biz tezliklə həmin o subarteziyan quyularını bərpa etməyə çalışacağıq. Məhz bu Xudafərin və Qız Qalası su anbarının bu cür azad olunmasını, yəni istifadəsi ilə biz 252 min hektar sahənin suvarılmasını təmin eləyəcəyik. O ki, qaldı su qovuşan su anbarına. Su qovuşan su anbarı azad olunmaqla 96.217 hektar, belə deyək, hektar ərazinin suvarılması təmin olunacaq. Bu səbəbdən də həmin su anbarlarının bizim nəzarətimizə keçməsi həm Azərbaycanın xüsusilə indi qlobal istiləşmə dövründə, quraqlıq dövründə ki, hansı ki bu proseslər ən böyük mənfi təsirlərindən birini kənd təsərrüfatına göstərir. Bu dönəmdə həmin su anbarlarındakı su ehtiyatlarından istifadə hesabına biz çox böyük həcmdə əkin sahələrimizi təsərrüfat su ilə təmin edə biləcək. Qarabağ bölgəsi həm əkinçilik, həm də maldarlıq üçün əlverişli coğrafi şəraitə malikdir. Nəzərə alsaq ki, bölgə çox sayda su anbarları ilə zəngindir, o zaman əkinçilik bölgənin iqtisadiyyatında canlanmaya səbəb olacaq. Bir sözlə, bölgədə qurulacaq infrastruktur mövcud ekoloji problemləri aradan qaldırmağa hesablanıb. Yolların çəkilməsi, rabitənin qurulması və su ilə bağlı məsələlərin yoluna qoyulması bölgənin inkişafına təkan verəcək.